İlk xəlifə Əbu Bəkir kim idi? Hakimiyyətin irsən İmam Əliyə keçməməsi üçün ortaya atılan Qoca Kaftar, Sınıq Körpü, Əli Meymunu. Ömər və Osmanlı hakimiyyəti təhvil verməli olan misioner. Adı var, özü yoxun biri. Hələ də əməlli başlı birləşə bilməyən Ərəb birliyi onun dövründə dağılmağa başladı. Ömər və Osman davam etdirdilər. Xəlifə güya seçiləndə yaşlı idi. Dili kəlmə kəsmədi, qulaqları da qocalıqda karlaşmışdı. Kar qulaq idi, öz dediyini heç özü eşitmirdi, qalmışdı başqaları. Başa düşən də yox idi. Bir de Mariyanetka adlanan xəlifə olub, çubuqla idarə olunub, o vaxt pul olmadığından. Əlindən gəzdirilib, huşu başında olmadığından skleroz idi. Əgər vaxtında xəlifəliyi Əliyə təqdim edib, rütbə oxutdursaydı, Əl-Meymununa çevrilməzdi.